Laçın sərhəd keçid məntəqəsində baş verən təxribatla bağlı Baş Prokurorluq məlumat yayıb. Məlumatda qeyd olunub ki, Ermənistan Respublikasının silahlı qüvvələri terror təxribat əməllərini növbəti dəfə davam etdirməklə müxtəlif çaplı odlu silahlardan Azərbaycan Respublikasının suveren ərazisi olan Laçın-Xankəndi avtomobil yolunun başlanğıcında yerləşən Laçın sərhəd nəzarəti məntəqəsinə dislokasiya olunub və ərazidə xidmət göstərən Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularına atəşlər açıb. Nəticə etibarilə bir nəfər hərbi qulluqçu Gizir Elşən Rüstəmov güllə yarası xəsarətləri alıb. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Cinayətin izləri rəsmiləşdirilib və maddi sübutlar götürülüb. Müəyyən olunub ki, Ermənistan Respublikasının silahlı qüvvələrinin qeyd edilən cinayət əməlləri nəzarət məntəqəsinə ziyan vurub və elə həmin təxribat nəticəsində postun iş rejimi pozulub. Zərər çəkmiş Elşən Rüstəmov dərhal helikopterlə tibb müəssisəsinə təxliyə olunaraq əməliyyat edilib və tibbi ekspertizadan keçirilib. Vəziyyəti stabilləşdikdən sonra dindirilməsi təmin olunacaq. Cinayət işi üzrə götürülmüş maddi sübutlarla bağlı məhkəmə, trasoloji, kriminalistik və digər ekspertizalar təyin olub. Hazırda iş üzrə hadisənin şahidləri və digər zərər çəkmişlərin dindirilməsi, eyni zamanda zəruri olan təxirə salınmaz istintaq hərəkətlərinin aparılması istiqamətində intensiv işlər davam etdirilir. Baş prokurorluq bəyan edir ki, hadisə yeri Azərbaycan Respublikasının Laçın rayonunun Güləbirt kəndinin ərazisi olmaqla Azərbaycan Respublikasının istinadsız suveren ərazisidir. Təqsirli şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb olunması istiqamətində bütün zəruri tədbirlərin görülməsi təmin olunacaq.